daha bir ili geride qoyduq. Kanalımı izləyənlər bilir ki, hər il sonu həm il ərzində oxuduğum kitablar haqqında hesabat videosu hazırlayıram və bu videoda da 2025-ci ildə oxuduğum kitablarla sizi tanış edəcəm. Kitabların əksəriyyəti haqqında daha geniş videolar kanalımda var. Bəzi kitablar var ki, son aylarda oxumuşam, onlar haqqında hələ video çəkməmişəm. Əgər o kitablar sizə maraqlı gələrsə, kanalıma abunə olun və həmin kitablar haqqındakı videonu da yaxın vaxtlarda izləyə biləcəksiniz. Gəlin vaxt itirmədən başlayaq, görək 2025-ci ildə hansı kitabları oxuya bildim. Kitablardan birisi çox sevdiyim və sizə tanıdığınız yazıcı Jack London'un Town əsəridir. Çox maraqlı bir hekayədir. Bu kitabda müəllif 100 il sonra baş verən bir epidemiyadan danışır. Yəni bizim yaşadığımız dövrdə təxminən 2020-ci illərdə bir epidemiyadan bəhs edir. Və digər bir kitab İsveçlərin xoşbəxtlik sənəti olan Fikadan danışır. Daha doğrusu onların günlük qəhvə ritualından bəhs edir bu kitab. Digər bir kitab dostumuz Coşqun Kərimovun 306 adlı hekayələr, yazılar kitabıdır. Burada yazıçının çox maraqlı məqalələri yer alıb. Və digər bir kitab gənc yazıçılardan Qismət Rüstəmovun Tanış küçələrin birində şeirlər kitabıdır. Və eyni vaxtda nəşr olunan, BP tərəfindən nəşr olunan Ulucay Akifin Bayılda Axşam Çağı şeirlər kitabı ilə tanış oldum ki, bu hər iki gənc yazıçının, şairin şeirləri çox yaxşı idi. Digər bir kitab isə sevdiyim müəllif Viktor Frankl'ın, psixiatrın Hər şeyə rəğmən həyata hər demək kitabı idi. Bu kitabı yəqin ki, insanın anlam arayışını oxuyanlar və bəyənənlər çox sevəcəklər. Digər bir kitab Dedektiv İlahəsi adlanan müəllif Agatha Christie'nin 13 müəmma kitabıdır. Dedektiv oxumağı hələ sevmirsinizsə, yoxlamamışsınızsa, bu kitabdan başlaya bilərsiniz. İçində 13 fərqli dedektiv əsər, hekayə var. Digər bir kitab, bayaq göstərdiyim Fikaya yaxın olan Finlandiyalıların cəsarət kitabı sayılan Sisu adlanır. Bu seriyadan mən bir neçə kitab almışam. Kitabların hər biri haqqında geniş videolar olacaq. Daha bir kitab isə, əgər siz ingilis dilini öyrənmək istəyirsinizsə, Red Ink nəşriyyatının İngilis dilində hekayələr kitabıdır. Öz səviyyənizə uyğun kitablar alıb, bir tərəf Azərbaycanca, bir tərəf İngiliscə olmaqla oxuya bilərsiniz. Bu il oxuduğum ən maraqlı və mənə təsir edən əsərlərdən birisi də Herman Hesse'nin Siddhartha əsəri oldu. Bu kitabda sizə tövsiyə edirəm. Mütləq oxumamısınızsa oxuyun, tanış olun. Bu il bildiyiniz kimi mən Valideyn Kitab Klubunu qurdum. Və min Valideyn Kitab Klubunda 100-ə yaxın valideyn toplanıb. Biz hər ay müxtəlif kitabları müzakirə edirik. Müzakirə etdiyimiz kitablardan birisi də Alex Schulman'ın Malma stansiyasıdır. Bu kitabda ayrılan ailələrin, valideynlər arasında qopluq olan ailələrin növbəti nəsillərə təsirindən bəhs olunur. Digər bir kitab James Allen'ın Düşüncənin Gücü kitabıdır. Kitabı o qədər də bəyənmədim, amma pis də sayılmaz. Daha bir kitab isə gənc yazıcı Vüqarvanın Hardasa olardı 13-14 yaşım adlı kitabdır, romandır, bioqrafik romandır. Çox bəyəndim, çox istedadlı yazıcıdır. İnanıram ki, davam edəcək və yeni romanlarını oxuya biləcəyik. Valideyn Kitab Klubunda müzakirə etdiyimiz kitablardan birisi də Sənə deyəsə o qədər sözüm var ki kitabıdır. Celeste Ng'in romanı çox maraqlı kitabdır. Bu da ailədə ünsiyyət problemlərinin olduğu, bütün valideynlərin öz hədəflərini, öz arzularını uşaqlara yüklədiyi bir ailədə baş verən faciədən bəhs edir. Digər bir kitab uzun müddət oxumaq istədiyim Baltazar Gracia'nın Akıllı Yaşama Sanatıdır. Mən türkçə oxudum. Dilimizə də kamillik sənəti olaraq deyəsən tərcümə olunub. Daha bir müəllif kəşflədim bu il. John Kotter. Onun biznes haqqında, iş həyatı haqqında olan Biz bu işi belə görmürük kitabı və bir də eyni müəllifin Bizim icebergimiz əriyir kitabıdır. Bunu hər bir HR, hər bir CEO, hər bir komandada olan bir şirkətdə çalışan insan və ya da şirkəti olan insan mütləq oxumalıdır. Digər bir kitab yenə də sevdiyim yazıcı Lev Tolstoyun Sevgi haradadırsa Tanrı oradadır hekayələr kitabıdır. Çox maraqlı hekayələr var bu kitabın içində. Bu il kəşf etdiyim müəlliflərdən birisi də Türkiyəli psixoloq Kamal Sayar oldu. Onun Yavaşla kitabını oxudum. Burada bir çox maraqlı məqalələr var ki, bu sürət əsrində bizə yeni bir pəncərə açır, yeni bir baxış bucağı sunur. Əminəm ki, bu kitabda çox bəyənəcəksiniz. Digər bir kitab uşaqlar üçün qələmə alınan Nailə Sənzadənin Hop Hop və Naz-Naz kitabıdır. Nailə xanımın da yaradıcılığına tanış olun. O daha çox autizmli uşaqlar, həssas qrupa aid olan uşaqlarla bağlı ədəbiyyat nümunələri deyək, üzərində işləyir. Digər bir kitab yenə də uşaq ədəbiyyat seriyasından Banin Narazı Kirpidir. Bu kitab çox belə deyim, tərbiyəvi və mesaj verici xarakterə malik bir kitabdır. Kitabda uşaqların israf etməməsindən, oyuncaqları daha qənaətlə istifadə etməsindən və oyuncaqları paylaşa bilməkdən bəhs olunur.
25-ci il təzə başlayanda ilk başladığım kitab Nizam Gəncəvinin Xəmsəsindən Sirlər Xəzinəsi olmuşdu. 2026-da da bu kitabın davamını oxuyacağım. Bildiğiniz kimi Xəmsə 5 kitabdan ibarətdir. Mən ilk kitabı oxumuşdum oradan. Nəhayət sona yaxınlaşarkən çox maraqlı və sevdiyim kitab, bəyəndiyimiz kitab Jean de La Fontaine'nin Nağıllar kitabı oldu. Bu kitabda çoxlu nağıllar toplanıb, 100-dən çox nağıl var. Bunu mən övladlarla birlikdə axşamlar oxuyuram. Artıq bitirmək üzrəyəm. Və daha bir kitab isə daha öncə adını çəkdiyim kitablara yaxın olan və eyni vaxtda aldığım o kitablar haqqında mən video çəkmişdim. Lagom kitabıdır. Bu kitabda İsveçlilərin balanslı yaşama sənətindən bəhs eləyir. Və nəhayət Rəqsanə xanımdan aldığım Tülkü Həccə gedir Abdullah Şaiqin bu kiçik kitabı da qatdım ki 2025-ci ildə 25 kitab oxudum deyə bilim. Ümumilikdə oxuduğum kitablar bunlardır. 2025-ci ili özüm adıma, şəxsim adına çox da bol mütaliəli bir il hesab eləmirəm. Bu aya 2 kitab deməkdir təxminən. Orta bir oxucu deyək sayıdır bu. 2026-da daha belə düzənli, daha bol mütaliə arzulayıram həm özümə, həm də sizə. Siz bu il neçə kitab oxudunuz? Bu il dediyim artıq keçən il, yəni 2025-ci ildə neçə kitab oxudunuz? Şərhlərdə yazın. Oxumağımı tövsiyə etdiyiniz kitablar varsa onları da yazın və bu adını çəkdiyim kitablar haqqında videoları da bir qismi artıq kanalımda var. Olmayanları da yaxın günlərdə yükləyəcəm. Hələlik kitabla qalın. Özünüzə yaxşı baxın. 2026-cı ildə görüşərik.